Tərtər rayonunun təmas xəttinə yaxın yerləşən ərazilərində bir neçə gündür arpa biçinə aparılır. Ötən il hər hektardan 40-45 sentner məhsul götürülürdüsə, bu il həmin göstərici 10-15, hətta 6-7-yə düşüb. Fermer Alim Hüseynov deyir ki, bunun başlıca səbəblərindən biri ermənilərin əkin sahələrinə mərmilər atmasıdır. Çünki mərmi atılan yerdə bitən bitkilər məhv olub. Digər amil isə ötən ilin payız fəslində siçana bənzər gəmiricilərin əkin sahələrinə daraşması və onlara qarşı aparılan mübarizə tədbirlərinin effektli olmamasıdır. Elə sahə var ki, 30 dənə mərmi düşüb. Bunun hamısı da məhsuldarlığın elə bil ki, azalması deməkdir də. Hərəsi 2 metr yeri yox eləyir. Bir tərəfdən də susan, bir tərəfdən də yəni təmiz doğrayıb töküb yerə, sümbülün, ilab göyün. Onun həmkəndlisi Kərəm Əsədov da eyni vəziyyətdə olduğunu deyir. O, taxılın becərilməsinə çəkilən xərci çıxara bilmədiyini söylüyür. Bir-bir xərc çəkmişik 6 sentner, 7 sentner məhsul verir. Xərci borcunu ödəmir. Mən 3 hektara səpmişəm, 3 hektara 1 bunker arpa çıxıb, 1 bunker. Əslində nə qədər götürmək planı? Əslində götürməliyəm 30 sentner, 40 sentner, amma 6 sentner, 7 sentner verir. Ötən ilin payız fəslində siçana bənzər gəmiricilərə təkcə Tərtərdə deyil, təmas xəttinə yaxın yerləşən Ağdam, Füzuli, Xocavənd, Beyləqan rayonlarının əkin sahələrində də rast gəlinib. Bu gəmiricilər ümumilikdə 5000 hektardan artıq taxıl sahəsinə düşüb. Amma Tərtərdən fərqli olaraq Füzuli, Ağdam, Xocavənd və Beyləqan ərazilərində məhsuldarlığın normal olduğu bildirilir. Qabil Babayev, Daşqın Abdullayev, Ramin Ələsgərov, Tərtər.